Salam, hörmətli izləyicilər, hər vaxtınız xeyir olsun. Biləcəri qəsəbəsində yeni bir həyət evi çıxıb satışa. Gördüyünüz bu həyət evidir. Evin ümumi görünüşünə baxaq. Aşağı hissəsi qarajla 2 mərtəbəli həyət evidir. Qarajına baxaq. Mərtəbə araları monolit betondur. Bu hissədən də qapı qoyulub. Sanitar qovşağı var pilləkan aşağı hissəsində. Evin ilkin qiyməti təyin olunub. 197 min manat. Real alacaq olsa qiymətləndirmə olacaq. Maraqlamaq istəyənlər videonun aşağı hissəsində qeyd olunan nömrə ilə əlaqə saxlasın. Baxaq, bura qonaq otağıdır. Çox sərqəli təmir olunmuş həyət evidir. Birinci mərtəbədə yataq otağıdır. Bura mətbəxidir. Birinci mərtəbənin sanitar qovşağıdır. Əgər sizin də saç təmirləkiniz varsa, bizə müraciət edin. Qısa zamanda saçını kömək edək. Qalxaq ikinci mərtəbəyə. İkinci mərtəbənin dəhlizidir. Buradan balkona çıxışı var. İkinci mərtəbədə 4 yataq otağı var. Bir yataq otağı. Bütün pəncərlərin qarşısı açıqdır. İkinci yataq otağı. Üçüncü yataq otağı. Dördüncü yataq otağı. Bu yataq otağında sanitar qovşaq da var. İkinci mərtəbənin sanitar qovşağıdır dəhlizdə. Kanalımıza abunə olmağı unutmayın. Sağ olun, bu qədər.